sərəncamı ilə Əkbər Bəxtiyaroğlu Abbasov, Lerik rayon icra hakimiyyətinin başçısı və Elvin Nazimoğlu Paşayev Göygöl rayon icra hakimiyyətinin başçısı təyin edilib. Unikalın məlumatına görə 34 yaşlı Əkbər Abbasov bu təyinata qədər Kənd Təsərrüfatı Nazirliyinin Aqrar İnnovasiya Mərkəzinin direktoru idi. Elvin Paşayev isə icra başçısı təyin edilənədək Kənd Təsərrüfatı Nazirliyinin aparat rəhbərinin müavini İnsan Resursları Şöbəsinin müdir vəzifəsində işləyib. Bundan əvvəl isə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində və Prezidentin yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyində çalışıb. Hazırda Azərbaycan Milli İlimlər Akademiyasının doktorantıdır. Qeyd edək ki, onun qardaşı Cavid Paşayev bir neçə gün əvvəl yeni klinika tibb müəssisəsinə baş həkim təyin olunub.